Möhtərəm müsəlmanlar, əmri istəqvalı olmaqda çağırıram. Allah subhanahu taala nemətlərindən biri insan övladı üçün libasdır, geyim. Allah subhanahu taala buyurur, Ya bəni Ədəm, qad ənzəlnə aleykum libətən yuvari sovətikum və rişə və libəsü təqva zəlikə xeyr. Əl-əyə. Allah subhanahu taala bu ayədə Adam oğlanlarına, oğlanlarına buyurur ki, sizə aid yerlərini örtmək üçün bir geyim və həmçinin bir bəzək üçün libas nazil etdik. Lakin təqva libası daha yaxşıdır. Allah Subhanahu taala bu ayədə bizə verdiyi nemətlərin birini yada salır. Allah Subhanahu taala bizə libas nazil edib. Göstərib kişi necə geyinməlidir, qadın necə geyinməlidir. Və Allah Subhanahu taala libasın da hikmətlərindən birini bayırı qeyd edir. Buyurur ki, əyib yerləri örtmək üçün. Və şəriət qeyd edib, kişi nə miqdarda örtülməlidir, harası əyib yeri sayılır və qadın harası əyibdir və nə miqdarda örtülməlidir. Və lakin həmçin Allah Subhanahu taala buyurur ki, və lakin təqva libası daha xeyirlidir. Allah Subhanahu taala bu ayda iki dənə libasa toxunur. Birinci qəlbin libasına, qəlbin libası təqvadır, yəni iman, Allah qorxusu və həmçinin daxili libas və həmçinin zahiri libas. Zahiri libasda insan övrət yerinin örtüyü o libas, geyim. Və təbii ki, zahiri libas gözəl olsa, daxili libası olmasa, o Allah yanında qiymət olmayacaq. Əgər daxili libas olsa, onda zahiri libasın xeyri olacaq sənə. Çünki Allah subhanahu taala gözəldir və gözəlliyi sevir. Ona görə əmr edib ki, şəriətimiz yaxşı geyinmək, təmiz olsun. Müsəlmanlar ətiri gəlməlidir, yaxşı yiyin. Və geyin məsələlərinə toxuruq şəriətimiz. Və xüsusən də qadın üçün də həmçinin bəyan edib, necə geyinməlidir, bayra çıxanda necə olmalıdır, məhrəmlərin yanında necə geyinə bilər, nə miqdarda, evində ətir vura bilər, bayra çıxanda ətir vura bilməz. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, o qadın ki, ətir vura, bayra çıxır, zinakardır. Zinakar qadınlardan yəni oxşadım. Çünki ətir vurur ki, başqası inəsin. O yaxşı alamət deyil qadın üçün. Qadın nə qədər İffətli olsa, həyalı olsa, onun gözəlliyidir. Və şəriət bu qayda qanunu qoymayıb ki, qadını məhbus elətiniz kafirlər deyir. Mason və s. cürbəcür təşkilatlar yeridirlər müsəlman cəmiyyətini ki, gör ki, qadının hüquqları tapsarılır və s. və s. Xeyr. Bu qadının qorumağı üçündür şəriət. Qadına hörmətdir. Çünki biz baxırıq şəriətimizə, qadına edilən hörmət İslamdan başqa dinlərdə belə hörmət yoxdur. Ona görə qardaşlar, bu neməti şükür eləmək lazımdır. Və bu neməti düzgün istifadə eləmək lazımdır. Və kifayət qədər Quran-ı kəndə daha hədislər, daha alimlən fətvalan demirəm. Nə qədər ailə var, hicab barədə. Lakin məcburuq bu günlərdə qeyd edib bu barədə bu məsələni. Quranda hicab barədə var, yoxsa yoxdur. Əlbəttə var. Allah subhanahu taala məsələn, Allah subhanahu taala Nur surəsi 31-ci ayədə uzun ayədir. Allah subhanahu taala o ayədə buyurur ki, bir səsində "Vel yadribinə bi xumurihin ala cuyubihin." Allah subhanahu taala buyurur ki, baş örtüklərini yaxalarının üstünə at çəksinlər. Yəni burada baş örtüyündən söhbət gedir. Yəni başın örtəndən sonra sinəsini də bağlasın. Düzdür, bəzi axeistlər və s. deyirlər bu ayə gör ki, hicaba aid deyil baş örtüsünə. Burada deyir ki, sinə bağlar və salam. Ya sinə bağlıdırsa, baş açıq olar. Hələ demir, şəriət demir. Özür, bu ayə bəzi sahabələr, bəzi alimlər deyirlər ki, üzü bağlamağa dəlildir. Amma görürsən kafirlər, hələ üzü bağlamaqdan söhbət gedir bu ayədə. Qaldı ki, başı bağlamaqdan. Lakin kafirlər görürsən, necə mühavilə edirlər ki, Gör ki, bu ayə hicaba aid deyil. Əksinə, hicaba aidsidir bu. Və bu ayə nazir olanda
sahabeler Ərəb dilində idi. Ərəb dilində. Kur'an-ı Kerim Ərəb dilindədir. Və sahabeler, xalis Ərəb dili bilənlər və düzgün başa düşənlər, onlar bu ayə nazil olundan sonra başlarına bağladılar. Qadınlar. Heç kəs demədi ki, yox, başı var, cib buradır, sinə. Heç kəs demədi ki, yox, burada cib söhbət gedir, yəni sinədən başlatır, olar. Heç kəs öyle deməyib, arkadaşlar. Sinə kafirlərdən başqa. Və həmçinin, arkadaşlar, mənim Nuh suresi 31-ci ayə. Sonra Allah subhanahu aleyhi məsələn, hələn surədə Nuh suresi 60-cı ayda buyurur ki, وَالْقَوَاعِدُ مِنَ النِّسَاءِ اللَّتِي لَا يَرْجُونَ نِكَاحًا فَلَيْسَ عَلَيْهِنَّ جُنَاهٌ أَنْ يَدَعْنَ ثِيَابَهُمْ غَيْرَ مُتَبَرِّجَاتٍ بِزِينَةٍ وَأَنْ يَسْتَعْفِفْنَ خَيْرٌ لَهُمْ وَاللَّهُ سَمِيعٌ عَلِيمٌ. Bu ayədə də Allah subhanahu taala buyurur ki, o qadınlar ki, artıq ərə gedə bilməzlər. Yəni artıq şəhvətindən, heyzindən və hər şeydən qusarıb, onları Allah subhanahu taala icazə verir bu ayədə başlarına atsınlar. O həddi, həddi artıq yaşlı qadınlar üçün bu ayə, Nuh surəsi 60-cı ayə icazə verir zinətlərin lakin göstərməmək şərti ilə, yəni onda həddi var, başın açmağa icazə verir. Lakin Allah subhanahu taala ne deyir bu ayədə? Bu axırda "Vən yəstəxfifnə xeyrun ləhun." Lakin örtsələr onlar üçün daha xeyirlidir. Vallahu səmiyun alim. Allah eşidəndir və görəndir. Təsəvvürlə, əgər yaşlı qadına artıq aybaşı da görmür, hamilə də ola bilməz, şəhvəti də ölüb, əgər onun üçün şəriət deyir ki, baş örtü daha yaxşıdır, təsəvvürlə, cavan qadına necə? Necə yani hicab yoxdur şəriətdə, Quranda? Hə, şafirlər? Sonra həmçinin, qardaşlar, Allah subhanahu taala buyurur ki, başqa ayədə, hicab barədə, məsələn, Əhzab 53, Allah subhanahu taala buyurur ki, وَاِذَا سَأَلْتُمُوهُنَّ مَتَاعًا فَاسْأَلُوهُنَّ مِنْ وَرَاءِ هِجَابٍ. Əl-əyə, Əhzab 53, Allah subhanahu taala qadınla danışanda deyir ki, əgər siz bir şey nəsə onlardan soruşmaq istəsəniz, onlarla hicabın arxasından danışın. Yəni, hicablı danışın. Yəni, bir başı olmasın, görünməsin. Həmçinin başqa ayədə buyurur ki, və ən əsas ayədə hicabın fərz olunması barədə Quranda bu ayədir. Açıq aydın. Əhzab 59. Əhzab surəsi 33-cü surə. Deməli, 59-cu ayə. Allah subhanətlə bu ayədə buyurur ki, Yə eyyuhəl nəbi. Peyğəmbər sallallahu aleyhi ve sellem müraciət edir. Kulli əzvacik, öz zövcələrindən, və bənətik, qızlarından, və nisəl mu'mini, və müminlərin qadınlarına. Əmin və ki, yudnin aleyhinnə min cələbibihin. Yəni, onlar örtsünlər özlərini. Zəlikə ədnə ən yorafnə fələ yudin. Onlar, yəni, belə tanınmasalar, yəni, belə də əziyyətlərin və s. daha yaxşı olar olasın. Yəni, tanınmasınlar. Çünki şəriət icazı verib sadəcə bu ayən hətta dəri gətirilər, niqab üçün yenə. Sadəcə İbn Abbas deyir ki, radiyallahu anhuma bir gözünü açıb bilər ki, yəni görsün, yaxşı görsün biraz. Bir gözünü. Təsəvvür edin, niqab üçündür və deyirlər ki, Quranda hicab yoxdur. Əksinə, Quranda hələ niqab da var. Və həmçinin, qardaşlar, deməli, bu ayət dəlildir ki, deməli, qadın örtülməlidir. Hətta bəzi sahabələr İbn Abbas kimi radiyallahu anhuma, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem məhz Qurani başa düşmək üçün onun üçün dua eləmişdi, deyir ki, bu ayət dəlildir ki, üz bağlanmalıdır. Hələ bu ixtilafdır, buna toxunmuruq. Hələ bizim söhbətimiz indi baş bağlamaqdan gelir. Bu ayələr belə çoxdur, qardaşlar. Həmçinin Əhzab surəsi, Əhzab surəsi 55-ci ayə. O ayə oxu yenə, orada görürsə Allah subhanahu taala kimin yanında icazə verir öz zinətini göstərmək. Yəni, başa aça bilər. Kimin yanında? Əhzab, deməli, 55. Bəncə hədislərdir, kifayət edərdir. Hədislərdir, kifayət edərdir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, iki sinif cəhənnəm əhlindən gördüm, hansı ki, vərənci görməmişdim. Onların biri qadınlar. Onlar ki, hansılar ki, açıq-saçıq geyirlər.
cəmaatı özünə cəlb elətdirirlər. Saçların bağlayıb üstə dəvə belinə bənzər edirlər. Bunlar nə gələm olsun? Onlar cəhənnəm əhlinin siniflərindən biridir. Ona görə qardaşlar, yəni bu Allah geyim Allah Subhanahu taala nemətidir. Və xüsusən də qanun geri şükür eləsin bu geyimə. Və bu geyim qadının hüquqlarını saxlamaq deyil, əksinə qadını qorumaqdır. Bir Avropa nə qadın hüququ var? Qadın alıveri, qadınlara münasibət, məcbur oldular 8 manat veriblər qadınlar üçün. Ki bir gün qadınlara heç olmasa fikir verək. Və s. və s. Gör kim danışır bizə. Bizə başa salın mədəniyyəti. Ona görə qardaşlar, bu aydın məsələdir. Çünki cəmiyyəti pozmaq üçün ən birinci qadınları pozsun qutardı. Yəni cəmiyyəti pozmaq üçün biz görürük tarixə də hətta Osmanlıları. Osmanlıların sonunda biz görürük ki, ən böyük səbəblərdən biri qadınlar idi dağılmasında. Al Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Bəni İsrail qadınlar dağıtdı. Ona görə kafirlər çalışırlar ki, qadınlara tam hüquq versinlər. Onsa qadın hüququ var, elhamdülillah. Onsa hüquq yox idi, İslam gəldi, hüquq verdi ona. Lakin onların məqsədi var. Bu tam hüquq nədir? Yəni soyunsunlar. Birinci başa açır, sonra bələ, bələ, ayaq, ayaq, ayaq. Görür də cəmiyyətin yönləri. Heç kəsəli şeylərdən danışmır. Lakin hicab kimisə gözünə girir. Ona görə qardaşlar, müsəlman qadının necə geyinməlidir? Geyimin şərtləri var. Hicabın şərtləri var. Ən birinci, qadının geyimi gəlir bütün bədənin ölçüsün. Bütün bədənin. Yəni, bayra çıxanda, naməhrəmlərin yanında. Bu birinci şərtdir. Həmçinin paltarının şərtlərindən, qadının şərtləri, paltarının şərtlərindən biri çox dar olmamalıdır. Yəni, dar olmamalıdır. Hətta onun bədənin bildirməsin. Həmçinin şərtlərindən şəffaf olmamalıdır. Yəni, nazik olmamalıdır, şəffaf. O da mühümdür, qadın geri fikir verə geyiminə. Və həmçinin, qardaşlar, ətirli olmamalıdır. Bunu qeyd elədik. Bu da şərtlərdəndir qadın üçün. Xüsusən bayra çıxanda, naməhrəmlərin yanında. Həmçinin şərtlərindən kişilərin qeyiminə oxşamamalıdır. İndi tərsinədir. Yəni, tərsinədir indi. Ən çox, qadınlar hamı demək olar, çoxsan şalvar geyir. Artıq o yufka geyən qadınlara belə baxırlar, belə geridə qalmış və s. Yəni, cəmiyyət pozulur, təbliğat elə gedir, qardaşlar. Fikir görsən, o belə adam hiss eləmir, amma yavaş-yavaş təbliğat gedir. Məsələn, siriyallar, məsələn, başlayırlar kiminsə, məsələn, ulduzlar, kiminsə həyatından danışmağa. Va belə şeylərlə yeridilir. Yeridilir, görsən ki, qadınlar da pozulur. Qadınlar pozulur, cəmiyyət pozulur, sardı. Həmçin, qardaşlar, ədəblərindən şəriyyətə uyğun necə olmalıdır? Kafirlərin həmçin şərtlərindən, kafirlərin paltarlarına oxşamamalıdır. Kafirlərin necə qeyni həl olmaz. Səlman qadının özünü oxşatmamalıdır. Nə həl olur kafirlərə oxşamağa? Və həmçinin şöhrət libası olmamalı, həddindən artıq cəlb edici. Qadın yəni belə məsələlər fikir verməlidir geyimində. Bir öz ərinə, öz ərinə geyinə bilər. Amma qeydiləni olmaz. Bir də öz məhrəmlərin yanında normal şəkildə olar. Amma bayra çıxanda gəlib bu şərtlərə fikir versinlər. Və həmçinin qardaşlar, hicabın faydaları da çoxdur. Ən birinci, qadının namusunu saxlamağını kömək eləyir. İffətli olmağını kömək eləyir hicab. Örtür. Həmçinin qardaşlar, pis gözlərdən qoruyur övrət yerin görməyə. Öz övrət yerin pis gözlərdən qoruyur. Həmçinin faydalarından qardaşlar, Allah subhanətə ayağında əcr qatanır. O qadın ki, adətən yox, lakin Allahın əmrinə görə bağlanıbsa, o savab qatanır. Nə qədər hicab geyinir, savabdır. Nə qədər geyinir hicab, savab qatanır. Çünki Allahın əmrin əməlli. Həmçinin qardaşlar, hicabın faydalarından həmçinin İslamın düşmənlərini mübarizə aparır. Çünki kafirlər istəyirlər sən lüt gedirsən. Lüt gedirsən, kişilərlə qalasan. Bacı qardaşdır, nə olub? Nə olub bacı qardaşdır? Yatsınlar da bir yoğan döşəkdə.
Tabii kardeşler. Demokratiyadır. Ona göre kardeşler, bak böyle şeyler, ona göre indi fikir versen, kadınlar sonra, kimler sonra, balaca uşaqlara. Düzdür. Balacaya fərz deyil. Fərz deyil, yani. Dördüncü, beşinci sinifə sən, belki de yolu vermek olar. Ama böyle, yani məktəblərdim eğer problem kurtarır, məktəbdə problem yoxdur. Telefonu ləğv elə, başka şeyleri, daha narkotiklerden da danışmıram, başka şeyleri ləğv elə və ən əsas rüşvəti ləğv elə. Durub, balaca, hər məktəbdə 5-10 dənə qız uşağı var balaca. O məsələsini müzakirlə, belə böyük bir nə. Elhamdülillah, lakin bizim mövqeyimiz nədir? Səvirli olmalıyıq, yoluşlar. Yola vermək olar, elhamdülillah, yollar çoxdur. Bax, çünki ne üçün? Bax peyğəmbərlərə. Allah subhanahu teala bizə hələ belə qeyd eləmir peyğəmbərlərin həyatını. 25 dənə Quranda peyğəmbərin həyatını bizə danışıb, rəsullardan, nəbilərdən. Onların problemlərinə baxsan, bizdən qat-qat çox idi. Bizim problem heç nədir, yoluşlar. Lakin göz, necə rastar edirlər, öz dəvətlərini məşğul edirlər. Biz öz dəvətimizlə məşğul olur. Aydındır. Yəni, bax Peyğəmbərlərin həyatına ibrət üçün bizim lazımdırsa. Hər dəqiqə. Bənim üçün fəsadları da çoxdur. Yəni, hicabsızlığın fəsadları da çoxdur. Biz faydasından danışdıq, şəhətlərindən. Həmçinin fəsadı da çoxdur. Fəsadı nədir? Ən birinci fitnəyə gətirib çıxardır. Fəsada gətirib çıxardır. Həyanın azlığına gətirib çıxardı. Qabaq görürsən, ata, qocaların dövründə qabaqlar, qadın küçədən keçməyə utanardı. İndi lüt keçir, belə baxırsan, deyim, o mənim heç baxmadı. Həya yoxdur, həya. Həya ölür. Qadından da həya getdi, qısardı, apar, qaytar. O kişidən də pis olur. Həmçin, qardaşlar, fəsadlarından kişiləri yoldan çıxardırlar. Sonra kişiləri yoldan çıxardırlar. Xüsusən də gözəl olsa. Bənim üçün fəsadlarından, qardaşlar, aparır qadınlarla kişilərin qarışmasına. Bir məclisə, artıq bir yerdə işləməsinə, bir şey və s. və s. Bunlar hamısı uşaq deyilik, hamımız görürük, nə nəticələr veririk. Bu qeyd etdiklər hamısı ki, qadınlardan tələb olunur, biz gördüyü nəticəsini, nə gətirdi, nəyə gətirdi, çıxardı. Lakin buna baxmayaraq, bəzi başlara çıxmayan müsəlmanlar danışır, necə edirlər, zəifdirlər, necə edirlər. Görürsən ki, deyirlər ki, hicab Quranda yoxdur, yalandır, hicab var, fərzdir və qadınlar gərək başlarını açmasınlar. Allah subhanahu aleyhi bizə eşit faydaları etsin və bizi dində sabit etsin. Allah subhanahu aleyhi xalqımıza idarət versin. Allah subhanahu aleyhi meçinimizin açılmanı kömək olsun. Allah subhanahu aleyhi onlar ki, mani olur. Onların hamısına yarad. Onları elə cəzalandır. Başqalarına dərs olsun. آمين يا رب العالمين أقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب استغفروه إنه هو الغفور الرحيم